Hamı ilə salam dostlar. Mən Məhəmməd bu gün sizlə ən bir yerdə GTA 5 onlayn-da sizə mən öz qarajımı göstərəcəm. Qarajımda super avtomobillər var və bir avtomobillə də gəzintiyə çıxacağam. Bu mənim motosikletimdir. Bu da ki mənim qəşəng yarış maşınımdır. Adım bilmirəm, belə super avtomobildir. Həm ərazisiz, şəraitsiz yollarda super gedir bu maşın. Həm də ki qəşəyə yarışır. Bu da mənim motosikletimdir. Super və super motosikletdir. Bu da mənim ən sevdiyim yarış maşın mənimdandır. Acira-ya oxşayır belə. Need for Speed-dəki maşın. Bu da qəşəng bir yarış maşınıdır. Motosiklet şəkli var üstündə. Bu da yaxşı bir Volkswagen avtobusudur. Bu da mənim ən sevdiyim avtomobillərimdən biridir. Bununla sizlərlə bir yerdə bu avtomobillə gəzintiyə də çıxacağıq. Bu avtomobilin ən yaxşı özəlliklərindən biri bilirsiniz nədir? Bu avtomobil super sürətə və avtomobillərin arasından qəşəng sıyrılıb keçə bilir. Monitora tut. Bu da Mercedes-dir. Zirehli maşını. Bu da Subaru-dur, yarış maşınıdır, belə qəşəng. Karin yazılıb üstünə. Sultan. O da ən yaxşı yarış maşınlarındandır. Bu arxadakı qara maşın var. Bax o mənim. GTA 5 onlayn-da yarışlara gedəndə istifadə etdiyim avtomobillərdən biridir. Zirehlidir və şəraitsiz yollarda super, super və super hərəkət edə bilir. Baxın gördüyünüz kimi adını qoymamışam hələ. Yekə Jeep qoymuşam. Yekə Jeep. Mənim GTA 5-im də rus dilindədir, rus versiyasında yəni. İndi bu avtomobillə çölə gəzintiyə çıxacağıq. Bu avtomobillə indi çölə gəzintiyə çıxmışıq dostlar. Görək başımıza nələr gələcək. Bu maşını indi manzara tutacağım. Bu maşınla gəzintiyə çıxacağıq. Sizlərlə bir yerdə gördüyünüz kimi. İndi bu bitki qaracıma gəldim. Bu da başqa bir motosikletimdir və super motosikletdir. Bu da dediyim kimi GTA 5 onlayn oynayıram axı. Ona görə qəşəng yarışlarda zirehli maşındır. Mitsubishi-dir. Baxın, super maşındır. Rəngi də qəşəngdir. Bu da ki Range Rover-dir. Zirehlidir belə. Qapılarına zireh sad qoymuşam. Qəşəng maşın. Təkərləri də super görsənir. Arxasına bax. Aha, sarı maşına keçək. Bu da ki, belə bir maşındır, yarış maşını, qəşəng maşındır. Qəşəng rampalardan, türkçülər demişdən, rampalardan qəşəng uça bilən maşındır. Və qəşəng qara maşındır, qara maşının belə maşınları sevirəm mən. Ona görə superdir, arxası da super görsəmdir. Bu da ki, belə maşınımdır, belə yarışlara zaten gedəndə istifadə edirəm. Belə bir super maşındır. İndi qara maşını sizə göstərdim. Yox, hələ buna baxın, yəni. Şey olar, sonra maşın. Avtomobilin bu hissəsi də qəşəngdir belə. İndi qara maşına keçək. Bu da super və super qara avtomobildir. Qəşəng şəraitsiz yollarda gedə bilir. Bu da gümüşü maşınımdır mənim. Metallik, belə parıltılı, cüzgü kimi. Qəşəng maşınımdır. Yəsən bu güllə kesilmir. İncərim. Düş. Niyə yavaş qaçır?
da ki mənim yarış maşınımdır, nəsə. Yarış maşınımda yarışa zada gedirəm. Çıxaq çölə. Videoları daha çox video istəyirsinizsə əgərləri videoya like atıb abunə olmağı unutmayın. Videoları Facebook-da, Instagram-da paylaşa bilərsiniz. Instagram səhifəsindən Slenderman 039 bizi takib eləyə bilərsiniz. Facebook-dansa Məhəmməd Mehdiyev yazıb bizi Facebook səhifəsindən takib eləyə bilərsiniz. Sağ olun, gələn görüşlərə dək. Videoya like atıb abunə olmağı unutmayın.